Fidəli prospektinə 150-200 metrlik məsafədə 3 otaqlı, qopçalı həyəti və çəkib göstərirəm sizlərə. Evimiz şəxsi tikilidir. Gördüyünüz kimi belə bir həyəti var. Həyətindən bir avtomobil rahatlıqla daxil olur, hətta əlavə olaraq oturmağa yer də qalır. Yerdən kürsülüdür. Yerləşmə yeri Xırdalan şəhərində Av Parkın yaxınlığında. Ərazidə qaz, su, işıq fasiləsiz olaraq verilir. Mərkəzi kanalizasiya sistemi mövcuddur. Görürsüz evimizin çöl görünüşünü. Ola bilər həyət bir az səliqəsizdir. Eee, deməli daxil olub evin içəri hissəsinə. 3 otaqdan ibarətdir. Qeyd etdiyim kimi, sənədi çıxarışdır, orta təmirlidir. Hal-hazırda ev sahibi evdə yaşayır. Daxil olarkən sağda yerləşir sanitar qovşaq. Belə bir dəhliz hissəsi var. Burada yerləşir sanitar qovşaq. İrəllədikdə sağ tərəfdə mətbəx. Evdə qalacaq mətbəx mebeli. Digər bütün əşyalar götürüləcək evdən. Solda yerləşir birinci otaq, burada qonaq otağı və ikinci yataq otağı. Üç nömbə də göstərərəm sizə qonaq otağını. Bu şəkildə qonaq otağı var. Otaq ölçüləri normaldır. Gördüyünüz şəkildə qonaq otağı da. Bir daha yerləşmə yerini qeyd edim sizlər üçün Xırdalan şəhərində. Heydər əl prospektinə 150-200 metrlik məsafədə, Av parkın yaxınlığında. Burda isə yerləşir birinci yataq otağı. Pəncərlərin qarşısı açıqdır, işıqlı evdir. Bu isə sonuncu olaraq üçüncü otaqdır. Dərin izləyəcəyimiz evimizin satış qiyməti 57.000 manatdır, real alıcı üçün endirim var.